Ermənistanda faktik olaraq hakimiyyət uğrunda mübarizə gedir. Və deyək ki, bu hakimiyyət uğrunda mübarizədə bütün ölkələrdə hakimiyyət uğrunda mübarizə gedir, böyük dövlətlərdə tutmuş. Amma Ermənistanda biraz fərqlidir və bu məsələlərdə Azərbaycanın adı tez-tez hallanır, Qarabağın adı hallanır. Məsələ bitibdir, Qarabağ məsələsi bitibdir və özləri də bilirlər bitibdir. Amma yenə də bu məsələləri önə çəkirlər. Baqrat Qalstanyan sadəcə bir keşiş deyil, karyerist bir keşişdir. Vəzifə uğrunda mübarizə aparan keşişdir. O, fikir verirsiniz, nələrdən danışır? Deyir ki, Paşinyan əvvəllər velosipeddə gəzirdi, indi helikopterlə gəzir. Özünün arzusudur ki, onda gəzsin. O dərəcədə ki, bu adam 30 illik dini belə deyək ki, fəaliyyətinə son verməyə belə hazırdır. Ermənistan naminə yox, yəni özünün hərdən dediyi kimi yox. Sadəcə olaraq vəzifə naminə. Bax, ortada nə lider var, heç bir şey yoxdur. Bu məsələlərin faktiki aya yaxındır da davam edir bu etirazlar. Baqrat var, özü üçün heç bir lider yoxdur ortalıqdakı, deyəsən siyasi liderdən gedir söhbət. Və bir keşiş qabağa düşübdür, heç kəs heç bir şey elə bilmir. Düzdür, arxa fonda biz bilirik kimlər dayanıbdır. Koçaryan, Sarkisyan dayanıbdır. Bəyən dərəcədə Rusiyanın da maraqları var. Rusiyada fikir verirsə, bu prosesi, Azərbaycan ilə Ermənistan arasında gedən prosesləri də birbaşa rəsmi şəkildə belə də ki, təqdir etdiyini göstərmir. Əksinə, kilsənin vergiyə cəlb olunmasını Mariya Zaxarova çox belə kəskinliklə qarşılayır. Çünki kilsə də pravoslav kilsəsidir və pravoslav kilsələrin bilirik ki, Moskvanın təsirində olduğu, bütün dünyada təsir olduğunu bilirik bunu. Yəni, Ermənistanda baş verənlər və sizin sualınıza qayıdırıq ki, Paşinyan sərt hərəkət etmir, faktik olaraq müşahidə edir. Bilirsiniz, proseslər getdikcə o elə nəzarətdədir. Əgər proseslər qanunsuz formasını alanda, görürsünüz ki, orada da güc strukturları, bu ədiqə şəxsləri belə deyirlər, saxlayırlar, bir müddət saxlayıb, sonradan buraxırlar. Yəni, faktiki olaraq onların nəzarətindədir. Bilirsiniz də, Paşinyan hətta belə bir vəziyyətə gəlmiş ki, bəlkə də fövqəladə vəziyyət elan etsin, etmədi. Çünki alınan informasiyalar göstərdi ki, o səviyyədə deyil ki, hətta bir bölgədə deyək ki, konkret bir bölgədə, Tavuş vilayətində bunu edirlər, yəni ki, fövqəladə vəziyyət elan edirlər, son anda bundan çəkindi getmədi. Proseslər nəzarətdədir, dövlətin nəzarətindədir, yəni konkret olaraq güc strukturlarda Paşinyana sədaqətini göstərir və bu günləri siz fikir verirsə, Baqrat Qalstanyan Paşinyanı təqlid etmək istəyir, təkrarlamaq istəyir. Yazdadmı yəni ki, Paşinyanın 2018-ci il inqilabında Serj Sarkisyanla bir görüşməyi, məsələlər və onun istefasını həll etmək o görüşdə. Baqrat Qalstanyan da elə bilir ki, mütləq görüşü olacaqdır və bu görüşdə deyir ki, mən onun istefasını çağıracam və bunun sonuncu dəfə səfəri olacaq. O Sardarabad deyilən memorial kompleks var ora. İndi də oranı kəstirib, bax biz danışdığımız saatlarda, dəqiqələrdə oranı kəstirib ki, Paşinyan bura gəlməsin. Gəlsin, gələsi olsa da, daha doğrusu istəyir ki, gəlsin. Gəlsin və güya ki, onunla söhbət eləyəcəkdir. Mən inanmıram ki, Paşinyan... Nəyə dəyişəcəyi həmin ərazisə getməsi Paşinyanla bağlı başqa? Yəni, Paşinyanın görüş keçirmək istəyir də orada. Axı, Paşinyan imtina eləyir bu görüşdən. Elə bilir ki, məhz Sərdarabada gələndə mütləqdə bura biraz onlar üçün məcburi danışmağa çalışacaqdır. Bu da alınası deyil. Yəqin ki, güc strukturlar şərait yaradacaqdır. Əgər Paşinyanın oranı belə deyək ki, gedəsi olsa, gedəcək həmişək kimi. Onlarda da Respublika günüdür, qeyd edib çıxacaqdır. Yəni, ortada baş verənlər inkişaf etmək prosesini getmir. Əksinə, zəifləmə, hətta mən dərdim ki, iflasa doğru gedir.